o senden boşanmazdı. O burada dünenleriyle şeyler danıştı ki, ki onun başına qapaz vurublar, bildin de senden başka ham onu vurubdu az qala. Pismə gəldi mənim, açığı bir kişi olarak pismə gəldi ki, qardaş, Qurani Kerimdə de var ki, Allah Teala deyir ki, biz qadınları sizə əmanət verdik. Əmanət de qorunan şey deyirlər de, təpiklənən şey demirlər. Yəni sənə deyir ki, qoru bunu. Ama bu necə qorundu ki, bu sonra da geldi burada çıxıb bu şeyleri danışır. İndi sizə bir söz deyim, mən o dünənki şeyi mən bayağı da istirdim deyim. Prosta alınmadı sözü deyə bilmədim. Dünən deyir ki, balaca kardeş mənim verdi, ya 8-9'da ameliyat olunur. Böyük kardeş dedi, onu da deyicim, 8-9'da ameliyat olunur. Kardeşi dəlidi, kardeşim orada. Qaytaracağım. Bəli, ameliyat olunmağını olunur. Onun üstüne öz ağırlıqda pul koyulur. Qoyulmağı da hala ki, koyacaq da. Hala tam da sağalmıyor. Yok yok, seni döyen, onun... yok yok, onu vuran böyük kardeşim. O balacadan danışmadı. Mənim böyük kardeşim, mən evlənəndə əsərlikdə olur. Əsərlikdən gəlib Bakıya, toya, toya, restorana, girib restorana. Restorandan çıxıb, üstünü iki gün keçib, qayıdıb təzədən hərbi hissəsinə. Oradan çıxıb, əsərliyi qutarıb gəlib, intihamın verib, diplomun təsdiqlədib, gedib neftdə işləyib. Yəni bunun üzünü görməyib. Xeyr. Allahın gözünü görməyib. Mən heç bir şeyə yalan demirəm. Çox maraqlıdır ki, iki versiyanın hansına inanaq. Söz olsun, mənim qardaşım başqa yerdə işləyib. Bir ayın üç günün evdə olur. Özü də ailəlidir. Bir ay iki uşağı var. Bir ayın üç günü evdə olur. İki günü evdə olar olmaz. İşində, işin işləyir. Dəfələrlə mənim görüşlərdə işlədibdi. Məni də vurubdu. Hətta sənin dayın da vurub iki aylıq üzr istəyirəm uşağı düşübdü. Yəni çox şeyləri açmaqdır mənə. Amil bəy, xahiş edirəm. Yoldan keçənlər də yəqin bunu. Yenə müzakirə başlatmaq istəmirəm. Tağım əlli. Bu özü açdırır. Mənim qardaşım, həmənki qardaş oğluşu buna, mənə yox ha, buna. Həmənki qardaş oğluşu 4 il mənim qapımda qaldı. 4 il ərzində deyir, evdə yox idi. Bir dəfə bayramda dədəsi öz qapı, mənim qapımın hayan açıldığını bilmirdi. Mənim qardaşım işdə dolandı, işdən yeri gəldi. Deyir, qardaşım heç görməyib bunuzu. İcazə, 4 il evli olmuşam mən səndən. 4 il evli deyirsən, qardaşım yalan deyir. Qardaşım evdə olmayıb. Bəli, mənim 4 il mən evli qalmışam bu adamla. Mənim qardaşım işdə olanda, bayramda öz dədəsi, anası, əmisini, qardaşı aşmadığı qapını mənim qardaşım buna pay gətirib. Gətirib pulunu verib deyib, bacı. Bayraqdan demirsən, qardaşım olmayıb, evdə yaşamayıbdır. Bircə dəqiqada. Gətirib. Bunun payını verib deyib, atan yoxdur, atan gəlməyib, qardaşın gəlməyib, atam dəfələrlə payda gətiribdi, 10-15 gündən hələ bizdə də qalıbdı. Sizi yaradana and olsun, 4 il mən evli qalmışam, bir balamın canına bir dəfə, benim dədəsim, benim qalmışam. Asim, dədəsindən keçmə, Asim, qulaq as, dədəsindən keçmə. Ay qardaş, nə ola, qoy sözünü desin. Niyə də, niyə sözü deyib? Niyə yəqsa vermişsin? Bak görüm, niyə gəlməyibdə? Sən bir yalların deyirsən ki, mənim qardaşım onun üçün görməyib. İndi deyirsən ki, qardaşım gəlir döydün qapısını. Ah, sənin sözün də tərsindən. Bayramdan bayrama deyil. Ay qardaş, niyə gəlməyib atası? Mənim qardaşımla biz... Bilmirəm, atası deyir, mənim elənsi bir qızım yoxdur. Biz arada boş-boşdan. Ay, Asif, bir də gəl deyəm. Atası niyə gəlməyib? Çünki atası ilə bu insan yola getmir. Ola bilər, ola bilər. Atası ilə bu insan... Hər halda yola getməmişdi ki, kiçik bir problemdə atası haqqıda o cür dedilər. Sən lazım idi ki, onun atası... Sən lazım idi ki, onun atası pay gətirsin sənin üçün. 4 il ərzində anası bir dəfə gəlib. Atası ilə yola getməyən insan məndən necə yola gedə bilər? Baxın, gəlir, bir dəqiqə, həz bir dəqiqə. Sənin dediklərin heç biri əsas deyil. Yox, bir dəqiqə, bir dəqiqə, bir dəqiqə. Bax, İlkanənin ümumiyyətlə aqressiyasını biz görürük, uşaq deyilik. İlkanə bu günləri... Mən özümü saxlaya bilmirəm. Bax, bax, indi oradan sual verir ki, atası pay gətirsin, o mənada demir axı, o nə sualdır? O, 30 ilin ekspertinə yaraşmır, o sual. Yaraşmır, qardaş, o deyir, yəni ata olaraq qapımızı döyməliyik. Mən də deyirəm ki... Necə cılızlığa gedirsin, Quran haqqı, pay gətirməliyik. Pay gətirməliyik. Mən də deməkdə məqsədim odur ki, Asim, cılızlığa gedmə. Bir kişi olaraq sən o sözü dilivə alıb deməməlisin. Allı cür oturup burada söz ay kardeş, ay kim oğlu? Deyir ki, ata vurup, olarak saymayayım. Kardeşim vurup onu. Şey. Ama deyir ki, vurup da. Allah'a mı vursun vurup da. Deyir ki, vurup da. Senden soracağım. Dayın vurup, dayın. Üzülsün. Kardeşim vurup, imkanını.
Dayım benim aileme gelip et böyle vırmak yok ha. Günden alır bir söz diyebilirim. Ay Asim. Dayım vururdusa bu dakika evde iki tane de canım var. Gelsin benim obisi yollaşımında vursun. Benim evde Asim, kardeşimin yollaşımında vursun. İmendi bunu verip. İmendi Aysin bunu kesip. Aysin bunu verip. Ya kardeşim bunu verip. Balaca bunu verip. Gelsinler evde bir tane de. Evlenmişim daha. Bu var. Sen deyirsən ki, atası gəlib, atasıyla münasibəti olmur. Bəli. Deməli, bu atası. Hanım ata sevgisinə, qayğısına məhrum idusa, sənin borcun bir ər kimi ona atalıq sevgini göstərməli. Sən onu yaşatmalı idi. Yəni ki, əsl kişi belə olmalı idi. Bəli, mən ata sevgisi. Ya indi mən də sizə bir söz deyim. Bəzən də elə atasından qorxmayan adam gəlir ərinə iki qat oyun çıxarır. Bu da reallıqdır. Yəni ata qorxusu olmamaq budur.